Axtarışlar gücləndirildikdən sonra Rasimi görənlər ortaya çıxdı. Bir nömrə zəng eləyibdi ki, mən Rasimi görmüşəm. Dedi ki, əmi mənə bir maaş ver, demədi mənə pul deyə. 60 gündür yoxa çıxan Rasim həyatdadırmı? Əksinlər verəcəm, mənim balamı versinlər amma, Rasimi versinlər. Ay xəbərdar olan şəxs. Bu boyda göz yaşı, bu boyda əzab, heç mi sizin vicdanınızı varsa əgər titrətmir? Axtarışlar nə ilə yekunlaşacaq? Mükafatınız iki qata artırılır. Anonimlik də qorunur. Bugün səni axtarıram da.